Goranboyda bölgənin ən iri internat tipli gimnaziya məktəbi tikilir. Rəsul Ağakişiyev adına internat tipli gimnaziya məktəbinin inşası sıfırdan aparılır. Artıq ilkin işlərə başlanılıb. Binanın bünövrəsinin qazıntısı gedir. Ən müasir tələblərə cavab verəcək. Böyük məktəb binası olacaq, yataqxanası olacaq, yeməkxanası olacaq. Hamısı da ən müasir tələbatlara uyğun. Yəqin ki, bir ilə təhvil verərik. İnşallah işlərimiz on attı geçsə, hər şey qaydasında bir ilə yəqin ki, təhvil verərik. Təhsil müəssisəsi Elm və Təhsil Nazirliyinin sifarişi ilə inşa olunur. Tikintini Az Invest İnşaat Qapalı Səhmdar Cəmiyyəti həyata keçirir. İşlərə yetərincə texnika və işçi sayı cəlb olunub. Ümumi ərazi 1 hektara yaxındır. Gimnaziya 2 mərtəbədən ibarət 250 şagird yerli olacaq. Burada ən müasir tələblər nəzərdə tutulub. Tədris müəssisəsinin 2025-ci ildə istifadəyə verilməsi gözlənilir.